Silahım aşağısı ilə onun üçün belə tank gəldi, dayandı. Tez silahı uzadı. Tuşladıq, məlumat yoxdur bizə ki, tank gələcək soldan. Birinci tankın üstündə Azərbaycan bayrağı, tankist sürücü çıxartdı bayrağı. Uşaqlanlara domuyor, özümüzünkilərdir. Bizə belənsə, yəni səlist Azərbaycan dilində danışır da, yəni Azərbaycanlıdır bu. Yani, silahı qoyduq, qoymaqla 12 dənə tank başladı top atışını tutmağa bizi. İnsan orqanları var ki, birinci dəfə gördüm belə sağdır, yapışır sifətin mənim, bağırsa da yerdə, dolaşır, yıxılırsan. Cəhənnəm də, yəni cəhənnəm. Ayaq düşür qabağı var, birinin əli deyir baş var. Qan su yerinə gedir, and olsun Allah. Şok effekti yaradıblar da burada, yəni əsker idarə olunmur artıq. Kombatı gördüm belə qaçdı aşağı, bəs mühasirə, şəxsiyyətin yanına. Düşdüm həmin o kombat şəhid olduğu səngənin üstündən uşaqsına. Gördüm, bu ne de var? Birinin boğazından qan belə fontan vurur, biri zarıldayır. Bir əsker var, deməli güldü hər ikisi ayağına deyib, belə ayaqları sınıb buradan, yuxarıdan. Ayaqlar belə qalıb, bədən belə qalıb. İstirəm onu düzəldim, qışqırır. Bir səsi var, tükürpədici səsi var, təsir edir beynimə. Dözə bilmirəm, deyir, vur məni. Sinəsindən də yaralanıb əsker. Deyirəm, başım xarabdır, tembolatom yoxdur. Sən nətər edməli deyirsən ki, öldür məni, anovi dək qoymaq istəyirsən. Dərədən dolun pəndəsinin qırağından baxdım, gördüm, elə mənə desantlara tökülüb gəlirlər qaça-qaça. Mən də 7 əskərlə, bir əskər şokdadır, Cəfər Benməddindir, Ağazadə əskərimiz var, Allah ona şəfa versin. Bu da qışqırır, o da dolun çölündə də qışqırır, erməni o səsə gəlir. Deyirəm, qardaşım, qurum oğlum səni qışqırma da, erməni gəlir bura. Dayana bilməm də deyir, ağrıya dözə bilməm, vur məni, qışqıracaq mən, deyir, siz də deyir, tutacaqlar, vur məni, qurum oğlum, vur, çıx get. Axırı cırdım köynəyini, bağladım ağzını, çıxartdım jüqut uzadı, bütün ayağını zadını bağladım. Saldım bunu doda, çıxdım qapıdan, baxdım, gördüm, oraya arxadan da gəlir, kamazlar zatlar, dod qalıb ortada, yəni qalmışıq mühasirədə, ortada 7 əskərlə, əsir düşək, əskərin fikrini öyrənmək istəyirəm. Deyir, yox ey komanda Nəsir. Yığdım bunları, verdim limonkanı, bura dedim, bəs mən deyəndə çəkib atarsam. Düşməyə əsir. 6-7 metr qalıb şey. Satmaqlarına bizə doda. Başqa necə oldu? Qumbaratanın mərmisini yerləşdirdi qumbarana. Tanka vurmağı ilə tank qalxdı göydə çevrildi. Zırıq zırıq elədi tankı. Son 6-7 metrdi. Ermənilər dayandı, hamısı çöndülər arxaya. Allah elə bir... Xızır Peyğəmbər kimi bunu yetişdirdi də elə bir son anda da, yəni... Kim bu əskərimizin adı? Əliyev Cavid, Allah rəhmət eləsin. Şuşada şəhid oldu o uşaq. Gəncə valikamatından idi. Yəni 40 dəqiqə bir saatlıq mühasirə oldu. 56 yaralı, 16 şəhid verdik.